Onlar dünya sağlam göz açır, sağlam böyüyürlər. Ancaq yaranan bir zərurət onların həyat planlarının və sağlamlıqlarının üzərindən xətt çəkir. O zərurət ki, onun yaranma səbəbi vətənin müdafiəsi qədər şərəfli olur. Zaur Gülməmmədov ömrünün ən gənc sağlarından könüllü olaraq ordu sıralarına yazılır. O əlinə silah götürəndə kəndlərindəki orta məktəbin 8-ci sinifində təhsil alırdı. 15 yaşı yenicə tamam olmuş bu yeniyetmə düşmənin tarixi torpaqlarımıza göz dikməsinə silahla etiraz edən şəxslərdən idi. Qəhrəmanımız 1989-cu ildə müharibənin ilk günlərindən döyüşlərə qatılmağa başlayır. Biz özümüz 5 qardaşıq və 4-ümüz könüllü olaraq hər birimiz, yəni böyük qardaşım da əsgərə gedib gəlmişdi Rusun vaxtında. Bir dənə döyüşən o idi və ondan sonra biz 4 qardaş qatıldıq döyüşlərə. Zaur Həsrətoğlu Gülməmmədov 1975-ci il fevralın 5-də Xocavənd rayonunun Kurapatkina kəndində dünyaya göz açır. O hələ məktəbdə təhsil aldığı illərdə erməni vandallarının kəndlərə baskın etməsini və din sakinləri qətlə yetirməsinin şahidi olur. Həmin vaxt yenicə müstəqilliyinə qovuşmuş Azərbaycanın hələ nizami ordusu olmadığından kəndlərdə və qəsəbələrdə könüllərdən ibarət özünü müdafiə dəstələri yaranmağa başlamışdı. Öz təhsilimi orta məktəbi yəni buraxıb könüllü olaraq döyüşlərə qatıldım. İlk döyüşüm Xocavənd rayonunda, öz kəndimizdə başladı. Yəni o vaxt o daş atma vaxtı ilə başladıq. Kənddə 2 erməni var idi yaşayan. Onları çıxartdıq. Və İrəvandan gələn qaçqınlarımızı orada yerləşdirdik. Və ondan sonra üzə başladıq. Silah döyüşləri başlandı. Ondan sonra davamlı olaraq postlara çıxırdım. 15 yaşından könüllü döyüşçülərə qoşulan Zaur bu dəstənin tərkibində Xocavənd, Füzuli, Zəngilan və Qubadlının müdafiəsində iştirak edir. İlk döyüşlərim Əmrallardan başladı, yəni qonşu kənddən başladı. Döyüşdük, bu keçmiş Martin rayonu deyilən, o ərazilərə girirdik, yəni erməniləri oradan qovub çıxartmaq üçün. Zaur Gülməmmədov 1993-cü il fevralın 8-də zirehli texnika və o dövr üçün müasir olan silahlarla Xocavənd rayonunun Əmrallılar, Kurapatkina, Muğanlı və Nərgistəpə istiqamətində hücuma keçən düşmənlə qeyri-bərabər döyüşdə bir neçə güllə yarası alır. 2-3 saat huşsuz vəziyyətdə qalan Zaur gözlərini açanda əsir düşdüyünü görür. Nərgistəpə deyilən bir yer var, yəni bizim Kurapatkin kəndinə bir 4 kilometr aşağıda, yəni orada döyüşən Quba batalyonu da olub həmin döyüşlərdə. O döyüşlərdə olan o yerləri gözəl tanıyır. Orada bizi mühasirəyə saldılar və bizim əlimizdə avtomat pulamyot var, ermənində tankla durub bizim qarşımızı kəsib. Və bizim ən ağır döyüşlərimiz orada başladı ki, yiğit qorxmaz, ölümün gözünə dik baxan qardaşlarımızı biz orada itirdik. Və orada mən 3 güllə yarası alaraq, Erməni əsirliyinə, yəni huşsuz bir vəziyyətdə erməni əsirliyinə düşdüm. Və ən ağır günlərim ondan başladı mənim. Ki, orada hansı ki, həmin o bizim mühasirəyə alan yerdə bizim şəhidlərimiz var idi ki, o şəhidlərin üstündə məni maşının arxasına bağlayıb orada düz yarım saat yerdə gəzdiriblər, sürüyüblər. Və ondan sonra məni gətirdilər, orada üç Çinar deyilən bir yer var. Həmin orada atdılar suyun içinə. Və fevralın 8-i əsir düşmüşəm yaralı olaraq. Və oradan da aparıblar o vaxtki Martuni, indiki Xocavənd rayonuna. Və orada iynəsiz, davasız, dərmansız əməliyyat elədilər. Güllələri çıxartdılar bədənimdən. Birinci əməliyyatdan sonra gecə məni apardılar Xocavəndin türməsinə və türmədə başladılar döyməyə. Gecə döyəndən sonra səhərisi günü məni apardılar Qırmızı Bazara, Xocavənd rayonu Qırmızı Bazar kəndi. Və 3 ay orada aş, sus, yəni çörək yox, su yox. Əgər acımsansa ot ye, susuzlamısansa qar ye, buz ye. 3 ay biz çörək nədir görmədik və 3 ay müddətindən sonra bizə dedilər ki, Andranikin il dönümüdür. Öz əlimizlə biz özümüzə qəbir qazdıq. Qəbri qazdıq, qutardıq. Bizi öldürməyə aparanda qəbrin üstündə qırmızı xaç gəldi.
ki bəs burada yaralı var, biz ona görə gəlmişik. Qırmızı xaç gələndən sonra biz apardılar Xankəndi türməsinə. Və Xankəndində gəldilər qırmızı xaçdan, çünki üç yerdən güllə yarası almışdım. Həm dişlərim sökülməmişdi, həm də ki çirkilib şişmişdi. Və orada başladılar yenə də iynəsiz, narkozsuz o yaranı lezviyyənə təmizlədilər. Və ondan sonra iki ay orada, yəni bizə heç kim dəymədi, toxunmadı. Öz türmədə yatan ermənilərinə nə cür səhər, gün, orta, axşam, həmçində bizə onun kimi. Və iki aydan sonra apardılar bizi Şuşa türməsinə. Yenə də orada qara günlərimiz başladı. Başladılar, çörək vermirdilər, yemək verəndə içindən tol çıxırdı, kulyonka çıxırdı, məftil qırığı çıxırdı, nə bilim, daş qırıntıları çıxırdı. Yeməyi də ki, yeyirdik, çünki ölməmək üçün yeyirdik. Ondan sonra gəldilər ki, bəs bu Amondur, köhnə döyüşçülərdəndir, bunu İran farsları, İranlılar gəldilər, mənə apardılar, Yerevanın Razlan kəndi var, apardılar ora. Orada, deməli, kameralardı. Həmin o əsrin biri də bu dəqiqəm Qubanın Dağlı kəndində yaşayır. Uzun illər sonra zar təsadüf nəticəsində həbsxanada üzünü belə görmədiyi, ancaq Azərbaycanlı olduğuna əmin olduğu qonşu kamerada işgəncələr görən digər əsir olmuş döyüşçü ilə görüşür. Söhbət əsnasında hər ikisinin də eyni vaxtda, eyni həbsxanada erməni quldurları tərəfindən işgəncələrə məruz qaldıqları məlum olur. Bizi orada ayrı-ayrı kameralara, biz gələn 8 nəfərə də ayrı-ayrılərlər ki, 4-4 bizi ayırdılar və orada sonra bildik ki, başqa kameralar da var, Azərbaycan əsirləri çoxdur orada. Demək olar ki, burada əsirlər saxlanılırdı. 2 ay sırf, yəni ki, kameranı çıxmamışıq. Ancaq kameraya girib dögürdülər, işgəncə, yandırmaq, əllərdən asırdılar, ta ki, əllərimiz qapqarı kömür rənginə alınacaq, qan deyənirdi, kömür rənginə canırdı əllərimiz. Ağarırdı, sonra kömür rəngi alırdı. Bağlandıq bu yerləri, yəni 2 ay sırf ancaq dögülməkdə, yəni özümüz, huşumuz özümüzdə olmurdu. 2 aydan sonra pezdən bunlar kamları böyütlər. Bildik ki, yəni başqa Şuşanın gələn əsirlər var, başqa, yəni sonradan bildik də, əsirlər hərdən nazorlar danışanda bilirdik. Hər yerdən tutulan orada qarşı əsirlər varmış, burası bir-birimizə göstərmirdilər. Biz ikimiz böyrə-böyrə bir kamerada yan-bayan olmuşuq, amma bir-birimizi görməmişik. Zaur Gülməmmədovun qardaşları da müxtəlif hərbi hissələrdə işğalçılara qarşı döyüşürdülər. Zaurun əsir düşməsindən sonra onlar xoş bir təsadüf nəticəsində qardaşlarının əsir saxlanıldığı həbsxananın rəisinin bacısı qızını Xasmaz rayonunda ələ keçirirlər. 9 aydan sonra məni həmin o qızla dəyişdilər. Atəşkəs elan olunduqdan sonra da Zaur cəbhə yoldaşlarının, şəhid və qazi ailələrini yaddan çıxarmır, onlara tez-tez baş çəkir. O 1995-96-cı illərdə şəhid ailələrinə qayğı cəmiyyətinin sədri işləyir. Lakin səhhət imkan vermədiyindən cəmiyyətdən ayrılır və bir müddət Rusiyaya köçür. Rusiyada yaşadığı müddətdə vətən həsrəti Zauru bir dəqiqə də olsun rahat buraxmır və o geriyə, Azərbaycana qayıdır. Mirzəyev Nuranın adına bulaq tikiləndə öz dəstəyimizi göstərdik şəhidimizin atası ilə bir yerdə. Bulağı tikdik, ərsiyə gətirdik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimiz üçün nə qədər əziyyət çəksə yazdı. Bulağın tikintisinin ilk təməli qoyulandan açılışına kimi bir yerdə mənimlə çin-çinə çalışdı və bu bulağın ərsiyə gəlməsində Zaur qardaşın, Zaur müəllimin böyük rolu oldu. Cəmiyyət Zaurun bu fəaliyyətini sosial şəbəkələrdən izləyir və ona bu təşkilatın Quba filialının sədri təyin olunmaq təklif olunur. Həmin dövrdən ta bu günə kimi Zaur Şimal bölgəsindən olan həm birinci, həm də ikinci Qarabağ müharibəsində şəhid və qazi olmuş vətən oğullarının ailələri ilə maraqlanır, hətta çox vaxt şəxsi vəsaiti hesabına onların ehtiyaclarını qarşılamağa çalışır. Bəzən sual verirlər ki, səndə nə maddi maraq var bu bulaqların tikintisində? Bu qazilərimizə dəstək, imkansız ailələrə deyirəm ki, çünki onlar mənim almadığım qisas aldılar. Zaur müəllimi döyüşdən qayıtdıqdan artıq noyabrın 1-i mən rayonumuza, kəndimizə gəldim və Zaur müəllimi onda tanıdım. Daha sonra daha yaxşı tanımağa başladım, Zaur müəllimin gördüyü işlərlə tanış oldum. Qazilərə, şəhid ailələrinə, imkansızlara
göstərdiyi qayğının həqiqətən şahidi oldum və gənclərə, böyüklərə həqiqətən də örnək olası bir insandır. Quba rayonunda keçirilən olan köməkliklərdə çox böyük rolu var. Şəhid ailələrinə, qazilərə yardım eləyir. Təbii ki, şəhid bulaqlarının tikilməsində çox yerlərdə köməklərində böyük rol var. Vətəni qorumaq insanın yetişə biləcəyi şərəfli zirvədir. Zaur deyir ki, şəhidlər o zirvənin əbədi sakinləridir. Bizlər daim çalışa, uğurlar qazana, vətənə fayda gətirə bilərik. Amma heç vaxt, heç birimiz şəhidlərin olduğu zirvədən yuxarı qalxmayacaq. Onlar daim bizə ucadan baxacaqlar. Allah mənə nə qədər ömür veribsə, ölənə qədər mən bu işlə gedəcəm.